Ya bizim arvad imkan vermir mən kinolarıma baxım. Bütün günü xoreyi pişirmək proqramına baxırım. Pişirdiyində dadı duzu olmur. Ya yubanacıyam. Çatdıra bilməyəcəm. Baxsa, Merlin Manor'uma baxa bilməyəcəm deyəsəm. Ay, ya qurtardı. Xətm oldu mənim kinom. Ona? Ailə TV Player cihazı ilə vaxtı geri çəkin. İstənilən verilişi canlı və ya 14 günə dək təkrar izləyin. Ailə TV. Kabilsiz, antensiz 200 TV kanal. Ay, mənim Merlinim.